Instagram vasitəsilə tanış oldum, yazışırdıq. Yəni bir neçə dəfə təklif eləmişdi belə bir şey. Ayın hadisə günü mən yığdı ki, filan yeri əmanət qoymuşam, get götür. Mal qoymuşam da yəni. Get götür, mən sənə yer deyəcəm, qoyarsın ora şəkillərini atıb çəkərsən mən. Mən də getdim, götürdüm, elə 10 metr, 20 metr aralanmışdım ki, Nərimanov rayon polis əməkdaşları məni yaxaladı. Mən bilirdim ki, onun içindəki, yəni, narkotik vasitədir.